Cənub bölgəsinin bəzi ərazilərində anomal hava şəraiti davam edir. Bugün səhər saatlarından etibarən yenidən Cənub bölgəsinin dağlıq rayonları yardımlaya qar yağmağa başlayıb. Qeyd edək ki, bu sayca son günlər təkrarlanan ikinci belə hadisədir. Bir neçə gün öncə də bölgəyə qar yağmışdı. Yerli sakinlərin sözlərinə görə, hava şəraitinin mövsüm uyğun keçməməsi kənd təsərrüfatında ciddi çətinliklərə yol açacaq. Aprel ayının sonu olmasına baxmayaraq, hava şəraitinin birdən-birə belə pisləşməsi şübhəsiz ki, kənd təsərrüfatına, xüsusilə bitkilərə çox böyük ziyan vurur. Ağaclar demək olar ki, təbiət oyanmışdır, hər tərəf yaşıllaşmışdır, ağacların çiçək açan vaxtıdır və bu şübhəsiz ki, gələcək meyvəyə öz mənfi təsirini göstərir. Bundan başqa havaların qəfildən kəskin pisləşməsi yerli sakinlərin evlərini isitməsində müəyyən çətinliklər yaradır. Yaz olduğu halda təzədən qışa qayıtmalı olurum. Evlərdə ocaqlar təzədən qalanır, evlərin isidilməsinə zəruri ehtiyac yaranır. Təbiətin bütün oşıltalıqları, necə deyərlər, bizim üçün xoşdur. Qarın yağması hələ ki, yollarda çətinliklər yaratmayıb. Anomal hava şəraiti aprelin 24-nə kimi davam edəcək. Elvin Qudrətov, İlqar Mustafayev, Dünya TV.